Görəsən yenə hansı duanı oxudum mənə anacan Vurulduğum yerdə çiçəklər açıb duman çəkildi Yenə mi ağlayırsan cənnətimdə yağış yağır anacan Yenə mi darıxırsan elə bilmə ki görmürəm kədərini Yenə bir uşaq oyanıb, gözü yaşlı axtaracaq atasını Bir ana oyanıb, qoxlayacaq oğlunun paltarını Bir ata oyanıb, yaşamağı özünə çox biləcək Bizlər oyananda qorxuram ki, çox gec olacaq, çox gec olacaq